Deyirlər ki, təhsil almaq, elm öyrənmək heç vaxt gec deyil. İnsan hər yaşda parta arxasında oturub nəsə öyrənə bilər. Elə indi bu mövzudan danışacağıq. 25-30 yaşlı insanlar vaxtilə yarımçıq qoyduqları orta təhsillərini tamamlamaq istəyirlər. Bakıdakı məktəblərin birində axşam növbəsindəki dərsdən Azər Teymurlunun reportajı. Axşam saat 7-nin yarısıdır. Bu şagirdlər evlərinə gedirlər. Amma düşünməyin ki, məktəb bağlanır. Sinifdəki bu şagirdlər üçün isə dərslər məhz axşam başlayır. Görüntülər Bakıda axşam dərslərinin keçirildiyi azsaylı məktəblərdən biri olan 193 saylı orta məktəbdəndir. Müəyyən səbəblərdən 9-cu sinifdən təhsilini dayandıran şagirdlər sonradan attestat almaq üçün məktəblərə müraciət edərək axşam dərslərinə qatılırlar. Axşam dərslərində iştirak etmək üçün yaş məhdudiyyəti yoxdur. 9 nəfərin olması kifayətdir ki, yeni qrup açılsın. Həftədə 3 dəfə, 2-ci, 4-cü və 5-ci günlər gəlirlər məktəbə və hal-hazırda 92 nəfər təhsil alır. Faktiki olaraq 40 yaşdan, 50 yaşdan kimi insanlar dərs ala bilər. Məhdudiyyət yoxdur. Yuxarı məhdudiyyət ki, məsələn, filan vaxtın sabahı olmaz. Belə məhdudiyyət yoxdur. Hal-hazırda məktəbdə elə uşaqlar var ki, onların 35-36 yaşları var. Məktəbin direktoru Rahim Hüseynov deyir ki, axşam dərsləri zamanı 10 və 11-ci siniflərə keçirilən dərslər gündüz növbəsində olduğu kimi 2 ilə yox, 3 ilə öyrədilir. Bədən tərbiyəsi və əmək təlimindən başqa yuxarı siniflərdə tədris edilən bütün fənlər axşam dərslərinin proqramına salınıb. Azərbaycan dilidir. Dərsimiz deməli funksional üsullar idi. Rəsmi işgüzar üsullar mövzusunda keçdi. Marağı var, uşaqların marağı var. Biraz yorğun gəlirlər, ondan sonra işdən gəlirlər. Ona görə biraz səs-küy yarandı, amma maraqları var. Mənim şagirdim var idi ki, daş daşıyıb gəlirdi. Dediyimi də yazırdı. Müəllim deyirdi, 1000 dənə daş boşaltmışam. Əllərinə baxardım, qabar-qabardı, yazım gəlirdi. Mühafizəçi işləyənlər var, sonra sürücülərimiz var, var işləyənlərimiz çoxdur. 9-cu sinifdən bəzi problemlərə görə yəni çıxmışam. Asistat yox. Dərslərə normal yəni hazırlaşıram. İnşallah yəni belə hazırlıqlara gedirəm. Məqsədim də yəni universitetə qəbul olmaqdır, olmasam da yəni əsgərlik belə. Əlbəttə ki, işləyirəm. 9-cu sinifdən çıxıb peşəyə getmişəm. Peşədən sonra attestat almaq üçün bura qayıtdım. İşləyirəm hal-hazırda. Gündüz işdə oluram, gecə də bura gəlirəm. Qeyd edək ki, Bakıda ümumilikdə 4 belə məktəbdə 422 şagird təhsil alır.